Assalamu aleykum və rəhmətullah. Deməli, şiə kitablarında belə bir mövzu var imiş. Və bunu Hacı Şahin öz xutbəsində söylüyor. Hansı hədisdir? Mən bunu paylaşım etmişəm. Bir də paylaşım eləyirəm. Son günüdür. Salmanı göndərdi ki, Salmanı çağırın gəlsin. Salman sevinə-sevinə gəldi ki, xanım Zəhra məni çağırır. Xanım Zəhra Salman Farsını çağırır öz evinə. Diqqətli olun. Budur, şiə kitablarında olacaq hədislərin Əhl-i Beytə qarşı hörməti. Bu hörmət deyil. Bu, yalnız və yalnız hörmətsizlik və şəriətə uyğun hərəkət etməməkdir. Zaten bu hədislərə biz inanmırıq. Sadəcə sizin hədislərinizdə Əhl-i Beyti təhqir və təhqir edəcək hədislərimiz var. Və bununla fəxr edirsiniz. Ya bu hədislərlə siz Allaha getmək istəyirsiniz. Xeyr, bu hədislərlə yalnız və yalnız şeytana tərəf gedəcəksiniz. Ardına baxırıq. Gəldi, oturdu otağın bir küncündə. Şəriətdə kişi ilə qadının bir otaqda oturması olar. Caizdir. Olar, yoxsa yox? Olmaz. Bu bir. Şəriətə zid. İkinciyə baxırıq. Həzrət Zəhra baxdı ona dedi ki, Salman, Peyğəmbəri itirmişəm, tənhayam, təkəm, sən də mənə cəfa eləyib, mənə gəlib baş çəkmirsən. Mən təkəm və tənhayam. İmam Əliyə qarşı burada ədavət var, kim var, düşmənçilik var. İmam Əli var idi da. Niyə deyirsən ki, mən təkəm? Aha, deməli Fatimə nəinki o dediyiniz kimi Abu Bəkirdən, Ömərdən narazıdır. Hətta belə İmam Əlidən də narazıdır. Bəli, Əhl-i Beytin arasında bir ailədə olacaq İnsanlar bir-birlərindən narazıdırlar. Siz Əhl-i Beytdən olan Fatiməni dəyər verib, bəli dəyər vermək lazımdır. Abu Bəkri, Öməri itham eləyirdiniz, indi isə dalınca da Əlini itham eləyin. Çünki niyə? Görün nə deyir? Tənhayam, təkəm, sən də mənə cəfa eləyib, mənə gəlib baş çək. Tənhayam, təkəm. Bəs İmam Əli hanı? Neredədir? Çünki İmam Əlidən də belə neyniyib? İnciyib, küsüb, narazıdır. Və axırı isə çox pis bir şey. Tənhayam, təkəm, sən də mənə cəfa eləyib, mənə gəlib baş çəkmirsən. Bilmirsən ki, ürəyim darıxır sənin üçün. Ürəyim darıxır sənin üçün. Ya olmaz. Yəni bu şeylər ayıb olacaq bir şeylərdir. Və ən əsası da yəni İmam Əli Fatimə xanımla arasında böyük bir problemi var deyənə deyir mən təkəm. Onu yalnız və yalnız belə deyək də qəlbini rahatlaşdıran Hacı Şahinə görə, şiə hədislərinə görə Salman Farsıdır. Baxın ha. Ki, ürəyim darıxır sənin üçün. Bilmirsən ki, ürəyim darıxır sənin üçün. Bir qadın bir kişiyə bu sözü deməz. Zaten biz bu hədislərə inanmırıq. Amma şiələr bu hədislərə inanır. Hacı Şahin inanır. Esselamu aleykum. Son günüdür. Salmanı göndərdi ki, Salmanı çağırın gəlsin. Salman sevinə-sevinə gəldi ki, xanım Zəhra məni çağırır. Gəldi, oturdu otağın bir küncündə. Həzrət Zəhra baxdı ona dedi ki, Salman, Peyğəmbəri itirmişəm, tənhayam, təkəm, sən də mənə cəfa eləyib, mənə gəlib baş çəkmirsən. Bilmirsən ki, ürəyim darıxır sənin üçün. Son günüdür.
Salmanı göndərdi ki, Salmanı çağırın gəlsin. Salman sevinə-sevinə gəldi ki, xanım Zəhra məni çağırır. Gəldi, oturdu otağın bir küncündə. Həzrət Zəhra baxdı ona, dedi ki, Salman, Peyğəmbəri itirmişəm, tənhayam, təkəm, sən də mənə cəfa eləyib, mənə gəlib baş çəkmirsən, bilmirsən ki, ürəyim darıxır sənin üçün,